Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Bu günləri biz sizə çəkilişimizi Masazır qəsəbəsində edirik. Burada Masazırda mərkəzi yola yaxın olan bir yerdə 4 mərtəbəli binada mənzillərimiz var satışda, padmayaq şəklində. Kvadratı nağdı 750 manata çıxır. 40 kvadratdan başlayaraq yuxarı kvadratlara qədər varımızdır. Kreditlə isə 40 kvadratdan yuxarı olan kvadratlara qədər bir kvadratı 900 manatdan çıxır. İlkin ödəniş kreditlə olaraq 10-12 min arası ödənişlə, yəni bu ilkin olaraq ödənilir. Qalan pul isə 36 ay müddətində ödənilir. Yəni bu cür görürsün tikintimizi. Bax, burada hazırda tikintilər gedir. Bu ara yolda da, bax, bu hissədə də binamız tikiləcək. Yəni bu cür evlər büdcəsi az olan ailələr üçün, az təminatlı ailələr üçün münasibdir kreditlə. İlkin ödəniş 10-12 min arasında. Burada yolu da düzələcək, binanın qabağında olan, bax, burada yolda düzələcək, asfaltlanacaq. Yəni hal-hazırda binada işlər də gedir. Ustalar işləyir orada. Yeri mükəmməl yerdir. Prospektdə, Masazırın prospektinə yaxın olan bir yerdə yerləşir. Buyurun, gəlin, kanalımıza abunə olun.